Şen, əhsən, əla, əşən, ay maşallah, əla git, əhsən, ay maşallah, əla, əşən, brus, gəh, qoy, əhsən, ay maşallah, əhsən, yaxşı qaçıq elə. Gəl, düş götür vedrələri. Ax elə, əhsən, ay maşallah. Şey, əhsən. Burus. Olsan. Gəl, götür kvaltı. Ya Allah, qəşəng. Ay maşallah. İgid, gələcəyin çempionu. Ay maşallah. Qəşəng, bax elə. Əhsən. Bariz ola, bax elə. Ay, sağ ol. Bax elə, əhsən. Gəl, Şahpələng, axırıncı hərəkət. Tulları sıxırsan, düşürsən, sürətlə. Ya Allah, əla, əşşəng, mübarizə apar. Əhsən, bax elə. Az qaldı vaxtda, möhkəm ol. Bir də, Şahpələng. Aba, bir də. Əla, stop, qəşşəng. Əla. Əla, əhsən, maşallah.